bayramı olan Novruzun mənası yeni gün deməkdir. Bu bayram Şimal Yarımkürəsində astronomik yazın başlandığı gecə-gündüz bərabərliyində, yəni martın 20-si, 21-i və 22-sində keçirilir. Bayram bahar fəslinin gəlməsi təbiətin canlanması ilə əlaqələndirilir. Ölkə sakinləri də baharın gəlişini böyük coşku ilə qeyd edir. Baharın gəlişi, həyat yenilənir. Evdə də yeni neysə almağa çalışırsan, ən başdan tutmuş hər bir şeyi yeniləmək istəyirsən ki, yeni hisslərlə, yeni həyata adımlayasın. Əmin-amanlıq olsun. Ramazan ayında bütün xalqımızı Ramazan ayı münasibəti ilə təbrik edirik. Oruç tutanların hər kəsin orucunu Allah Taala qəbul eləsin. Bayramda sizin üçün ən yadda qalan nə olur? Mən elə uşaqlıqdan ocaq qalamaq. Ocaq yani yadda qalır. Şəkər burası, paxlavası, yeməyi. Uşaqlarla, nə bilim, qohumlarla, yaxınlarla, hamısı ilə elə get-gəlimiz var. Belə də bayram keçirir. Bayramda sizin üçün ən yadda qalan an nə olur? Uşaqlıqda biz o tonqal qalıyırdıq, gedib papaq atırdıq. Təəssüf ki, indi bu hallar çox azalıb. Amma çalışırım ki, uşaqlara da göstərim ki, belə bizim adət ənənə var. Biz də hər çərşənbə axşamı gedirik qonşulara, qapını döyürük, papaq qoyuruq. Yəni ki, belədir. Bayramının gəlişi ilə insanları daha çox maraqlandıran mövzulardan biri də qurulan süfrələrə nə qədər vəsaitin lazım olmasıdır. Vətəndaşlar da artıq öz büdcələrinə uyğun bayram alış-verişinə başlayıblar. Bu məsələni araşdırmaq üçün bazara üz tutduq. Həmin qiymətlərdir, mən bulam. Burada bahçılıq bir şey yoxdur. Bayramdır da, indi elə bir meyvə varsa, yəni o qotarıb, o yoxdur, o həlbəttə baha ola bilər. Məsələn, çiyələkdir, təzə çıxıb, o həlbəttə baha ola bilər. Nə yalan deyim, burada qiymətlər bahadır, amma məsələn, elə şeylər var ki, burada götürək də, ananas burada deyir 15 manata, Bravo-da eyni şey 7 manatdır. Amma elə şeylər var ki, Bravo-da ucuzdur, amma keyfiyyətli deyil, burada daha keyfiyyətlidir. Ona görə orasını seçmək lazımdır, baxmaq lazımdır. Qiymətlər təbii ki, qiymətlər baxadır. Yəni, deyirəm də, hələ indi başlamışıq, 200 manat ucu getdi. Qiymətlər necə dəyişir? Alıcılıq qabiliyyəti var mı? Alıcılıq qabiliyyəti indi bu dəqiqə biraz zayıfdir, orucluqdir. Belə Allah şükür, kürəyimi çıxır da, nə deyək? Allaha çox şükür, yaxşıdır. Qiymətlər necə dəyişir? Səmənlər 1 manatdan başlayır, 20 manata kimi var. Hər şey almışam, xonça düzəltmişəm. Qiymətlər, valla, hər kəsin öz qazancına görədir. Mən, hər kəsin necə deyim, mənə sərf eləyir. Qiymət içində qalmayıb, nə eləməyib, həmən də qiymətlərdə ana. Burası sadəcə mövsümlə uyğun olan bir meyvələr, alçadır, çiyələkdir. Məsəl üçün, bu meyvələrdə biraz bahçılıq nisbətən var. Ancaq qaldı xiyar pomidordur, mövsümə uyğun mandalindir, apinsindir. Bu, eyni qiymətdir. Aldığımızın üstünə də həməşə kimi 1 manat qoyub satırıq.